Əziz abituriyentlər, əziz şagirdlər, sizləri AD Universitetinin kampusundan salamlayıram. Facebook platformasında canlı sessiyamıza qoşulduğunuz üçün sizlərə təşəkkürümü bildirirəm. İlk öncə özümü təqdim edeyim. Adım Elşad, AD Universitetinin tələbə qəbul şöbəsində əməkdaşıyam. Bugün sizlər üçün burada görüşməyimizin əsas mahiyyəti sizin suallarınızı cavablandırmaq, qəbula dair. İxtisaslarla bağlı, güzəştlərlə əlaqədar hər hansı sualınız olarsa buyurub suallarınızı sonda verə bilərsiniz. Mən çalışacağım ki, bugün sizinlə kiçik bir təqdimat edim və sizi qısaca olaraq bu qəbul şərtləri ilə tanış edim və daha sonra isə sizin hər hansı suallarınız olarsa buyurub suallarınızı sonda çap bölməsində bizə ünvanlaya bilərsiniz. Mən də çalışacağım sizin suallarınızı cavablandırmaq. Lakin təqdimata keçməzdən öncə mən istərdim ki, önəmli bir məqamı sizin nəzərinizə çatdırım və hətta çalışacağım ki, ekrana belə bir anons da yerləşdirim ki, sizin məlumatınız olsun bununla bağlı. Deməli, təəssüflər olsun ki, deyəsən anonsu yerləşdirmək mümkün olmayacaq. Mən qeyd edim ki, hər il AD Universitetində adətən avqust ayında biz sizinlə ənənəvi olaraq universitetimizin kampusunda görüşürdük və açıq qapı günlərində. Lakin bu ilki mövcud vəziyyətlə əlaqədar olaraq təəssüflər olsun ki, biz sizinlə bu ilki açıq qapı günlərimizi onlayn formatda həyata keçirəcəyik və ona görə də bu il deməli, sabahdan etibarən bizdə 3 gün sərasər açıq qapı günləri təşkil olunacaqdır və bununla əlaqədar mən sizin hər birinizi sizləri, sizin dostlarınızı, rəfiqələrinizi və yaxud qohumları, AD ilə maraqlanan hər kəsi sabahdan etibarən başlayacaq açıq qapı günlərinə dəvət edirəm. Amma bir daha qeyd edim, bu açıq qapı günləri onlayn formatda təşkil olunacaq. Ona görə də, baxın, bu açıq qapı günlərini qoşulmaqla siz bizim qonağımız ola bilərsiniz. Hətta biz bu açıq qapı günlərinə fakültə dekanlarımızı dəvət etmişik, sizlərlə məzunlarımızı görüşdürəcəyik və dediyim kimi sizin qəbula dair bütün suallarınızı cavablandıracaq. Qeyd edim ki, sabahdan itibarən başlayacaq olan açıq qapı günləri bizim tarixləri və saatları belədir. 26 avqust saat 3-də, deməli, birinci ixtisas qrupu üzrə açıq qapı günü, 27 avqust saat 3-də, İkinci ixtisas qrupu üzrə açıq qapı günü və nəhayət 28 avqust saat 3-də isə üçüncü ixtisas qrupu üzrə açıq qapı günü keçiriləcəkdir. Və onu da qeyd edim ki, bu açıq qapı günlərinə təbii ki, iştirak qeydiyyatlıdır. Biz öz istər Facebook səhifəmizdə, istərsə də ki, Instagram səhifəmizdə bununla bağlı bütün məlumatları yerləşdirəcəyik. Hətta dünən həmkarım Şəbnəm xanım Instagramda canlı sesiyada sizinlə görüşən zaman bununla bağlı bütün məlumatları sizinlə paylaşmışdır. Amma bir daha nəzərinizə çatdırım ki, deməli, bu görüşlərdə iştirak qeydiyyatlıdır. Ona görə də xahiş edirəm, events ət işarəsi ada.edu.az mail ünvanına e-mail göndərməklə, həmçinin də bizdə öz sosial media platformları üzərindən QR kod biz qeyd edəcəyik və bu QR kodu skrin etməklə, oxutmaqla siz deməli, bu tədbirlərdə iştirak edə bilərsiniz. O QR kod sizi müəyyən bir Google formaya yönləndirəcək və Google formanı doldurmaqla siz rahatlıqla bizim sabahdan itibarən başlayacaq onlayn açıq qapı günlərində iştirak edə bilərsiniz. İndi isə deməli, mən sizə deməli, ixtisaslarla bağlı, qəbul şərtləri ilə bağlı deməli, məlumatlar nəzərinizə çatdırım. Qeyd edim ki, artıq təbii ki, yəni, bilməyən yoxdur, amma bir daha nəzərinizə çatdırım ki, AD Universitetində birinci, ikinci və üçüncü ixtisas qrupları üzrə 8 bakalav pilləsi üzrə ixtisaslar təklif olunur abituriyentlərə və bu ixtisaslar da birinci ixtisas qrupunda kompüter elmləri, birinci ixtisas qrupunda kompüter elmləri, informasiya texnologiyaları və kompüter mühəndisliyi ixtisaslarıdır. İkinci ixtisas qrupunda biznesin təşkili və idarə edilməsi, iqtisadiyyat və beynəlxalq münasibətlər ixtisasları və nəhayət üçüncü ixtisas qrupunda isə iki ixtisas, dövlət və ictimai münasibətlər, eyni zamanda hüquqşünaslıq ixtisasları məhz sizə təklif olunur. Bu ixtisaslarla maraqlananlar təbii ki, AD Universitetinə müraciət edə bilərlər.
Onu da qeyd edim ki, Dövlət İmtahan Mərkəzi vasitəsilə deməli, imtahanlarda bu il iştirak edən abituriyentlərə səslənirəm və onlara qeyd edirəm ki, artıq siz imtahanları vermişsiniz. Ümid edirəm ki, nəticələr ürəyinizcədir və sizə arzum odur ki, ən qısa zamanda cavablar açıqlanar və hər biriniz arzuladığınız deməli, ali təhsil ocaqlarına və istədiyiniz ixtisaslara qəbul olmuş olarsınız və biz də sizi tezliklə Adler Universitetində tələbə kimi salamlayarıq. Amma bir daha qeyd edim ki, Adler Universitetinin birinci ixtisas qrupuna müraciət etmək istəyən abituriyentlər mütləq şəkildə birinci ixtisas qrupunda ən azı 300 bal toplamaları tələb olunur ki, onlar müsabiqədə iştirak edə bilsinlər. Onu da mütləq öncədən qeyd edim ki, deməli, bu ilki minimal qəbul balları hələ ki tam məlum deyil. Yəni, bunu bu ilki konkurs, yəni müsabiqə müəyyənləşdirəcək. Ona görə də sizə sadəcə onu deyə bilərik ki, birinci ixtisas qrupunda ən azı 300 bal toplamalısınız ki, siz ixtisas seçimi zamanı kodlaşdırmada ad universitetini yaza bilərsiniz. İkinci və üçüncü ixtisas qruplarında deməli, ad universitetini yəni bir universitet kimi nəzər alan tələbələr, daha doğrusu abituriyentlər ən azı 400 və yuxarı bal toplamaları tələb olunur ki, onlar deməli, ixtisas seçimi zamanı ad universitetini belirə bilsinlər. Amma təbii ki, sizə müraciətimiz və tövsiyəmiz olur ki, nə qədər yüksək bal toplayarsanız, o qədər qəbul olma şansınız daha çox olar. Çünki təbii ki, müsabiqə, yəni konkurs nə qədər yüksək olarsa, onlar da qəbul balları bir o qədər çox qalxma ehtimalı ola bilər. Ona görə buna hər zaman hazırlıqlı olun. Təbii ki, bizdə də kvota üzrə deməli, ən yüksək ballar deməli, avtomatik olaraq sistem üzrə qəbul olunacaqlar və onlara qəbul sənədləri göndəriləcək. Belə, eyni zamanda qeyd edim ki, artıq bilməyən yoxdur ki, Adler Universitetində tədris ingilis dilindədir və biz istər deməli, SAT imtihanı verənlər üçün, istərsə də Dövlət İmtihan Mərkəzində müraciət edən abituriyentlər üçün adətən dil imtihanı nəticəsini tələb edirik. Lakin, kiçik fərq ondan ibarətdir ki, Dövlət İmtihan Mərkəzi ilə Adler Universitetinə müraciət edən abituriyentlər də bu dil imtihanı nəticəsi olmaya da bilər. Biz adətən hər il universitetin kampusunda daxili ingilis dil imtihanı təşkil edirik. Lakin buradan əslində səslənərək hər birimizə müraciət etmək istəyirəm ki, bizdə foundation ili olmadan birbaşa ixtisas təhsilinə başlamaq istəyən abituriyentlər indidən deməli, bizim qəbul etdiyimiz imtihanları verməklə və minimal balları toplamaqla foundation ilə olmadan birbaşa ixtisas təhsilinə başlaya bilərlər. Bunlar hansı imtihanlardır? Bunlar deməli, IELTS akademik 6 bal minimum, TOEFL IBT 75 bal minimum, PTE, yəni Pearson Test of English üzrə ən azı 50 bal, və nəhayət Duolingo imtihanıdır ki, onlayn imtihanıdır və ən azı 95 bal toplamaqla siz Adler Universitetində birbaşa ixtisas təhsilinə başlaya bilərsiniz. Onu da qeyd edim ki, deməli, baxın, buradan əminəm ki, Dövlət İmtihan Mərkəzini uğurla bitirən, yəni uğurla imtihanları verən və adaya maraq göstərən çox sayda abituriyentlər var. Və əgər siz hal-hazırda, yəni indiyə qədər dil imtihanı verməmişsinizsə, tövsiyə edirəm ki, Duolingo imtihanlarına qeydiyyatdan keçməklə çox asanlıqla stresdən, həyəcandan uzaq evinizdə, öz kompüter qarşınızda oturaraq siz bu imtihanları verə bilərsiniz. Və bunun üçün sadəcə imtihana hətta bir gün qalmış qeydiyyatdan keçərək imtihanı rahatlıqla verirsiniz və onu da qeyd edin ki, cavablar ən gecə 5 günə açıqlanır ki və siz hətta Adler Universitetinə qəbul olduğunuzu bildiyiniz zaman sizin müəyyən bir vaxtınız var ki, siz o imtihanı verməklə və deməli, nəticəniz əlinizdə artıq qeydiyyata yaxınlaşa bilərsiniz. Bunu mütləq nəzərinizdə saxlayın. Və təbii ki, ən önəmli məqamlardan biri də ki, bu ilki qəbul planı ilə əlaqədar olan deməli, məqamdır ki, bu il Adler Universitetinə bizə çox sayılı gələn suallardan biri də bu kvota yerləri, eyni zamanda minimal keçid balları və təhsil haqları ilə əlaqədardır. Qeyd edim ki, bu ilki qəbul planı 2020-ci üzrə qəbul planı 1-ci ixtisas qrupunda kompüter elmlərinə 60 yer, informasiya texnologiyaları ixtisasına 40 yer, kompüter mühəndisliyi ixtisasına isə 20 yerdir.
İkinci ixtisas qrupunda biznesin idarə edilməsi ixtisasına 120 yer, iqtisadiyyat ixtisasına 80 yer, beynəlxalq münasibətlər ixtisasına isə 60 yer ayrılmışdır. Və nəhayət, üçüncü ixtisas qrupunda hüquqşünaslıq ixtisasına 80 və dövlət və ictimai münasibətlər ixtisasına yenə 80 yer ayrılmışdır. Təhsil haqları ilə əlaqədar da qeyd edə bilərəm ki, birinci ixtisas qrupunda qeyd olunan kompüter elmləri, kompüter mühəndisliyi və informasiya texnologiyaları ixtisaslarında illik təhsil haqqı 6000 və yaxud bir semestr üzrə təhsil haqqı 3000. İkinci ixtisas qrupunda biznesin təşkil və idarə edilməsi və iqtisadiyyat ixtisaslarında illik təhsil haqqı 6500 və yaxud bir semestr üzrə, semestr üzrə təhsil haqqı 3250 və beynəlxalq münasibətlər ixtisasında isə yenə illik 6000 və bir semestr üzrə təhsil haqqı isə 3000-dir. Və üçüncü ixtisas qrupunda isə hüquqşünaslıq ixtisası üzrə illik təhsil haqqı 6500, bir semestr üzrə təhsil haqqı 3250 və nəhayət dövlət və ictimai münasibətlər ixtisasında isə illik təhsil haqqı 6000 və bir semestr üzrə deməli təhsil haqqı isə 3000-ə bərabərdir. Və bu əslində keçən ildə bu təhsil haqqları belə idi və bu ildə təhsil haqqlarında heç bir artım yoxdur, olduğu kimi saxlanılıb. Əsas deyəcəyim məlumatlar bundan ibarətdir və bir daha onu da qeyd edim ki, bu il Dövlət İmtahan Mərkəzi ilə qəbul imtahanlarında yüksək bal göstərmiş abituriyentlər üçün təbii ki, hər il olduğu kimi bu ildə təhsil haqqı güzəştləri mövcuddur və mən çalışacağım ki, hətta sual-cavab sesiyasında əgər alınarsa ekranımı gətirim. Sadəcə ola bilsin ki, müəyyən bir texniki problem olduğuna görə mən hal-hazırda onu ekranda göstərə bilmirəm. Amma qeyd edim ki, keçən ildə, yəni ötən illərdə də olduğu kimi bu ildə deməli, ADU Universitetində 600-dən yuxarı bal toplayan abituriyentlər birinci il təhsil haqqını 50% güzəşt, 650-dən yuxarı bal toplayan abituriyentlər üçün birinci il təhsil haqqını 100% güzəşt və nəhayət 697-700 bal arası bal toplayan abituriyentlər isə tamamilə təhsil haqqından təhsil müddət ərzində azad olunurlar. Birinci deməli, 600 və 650 bal arası nəticə göstərmiş abituriyentlər üçün biznesin idarə edilməsi və hüquqşünaslıq ixtisaslarına şamil olunmur. Lakin 690 və 700 bal arası bal toplamış abituriyentlər isə bütün ixtisaslar üzrə istisnasız olaraq deməli, oxuduqları müddət ərzində təhsil haqqından tamamilə azad olunurlar. Bunu mütləq nəzərinizə, yəni mütləq yadınızda saxlayın. Və onu da hətta qeyd edim ki, ola bilər ki, aranızda bu nəticələri göstərməmiş və deyək ki, 500-lə, 550 balla və yaxud da ki, daha nisbətən daha aşağı ballarla ADU Universitetinə qəbul olarsanız, o zaman siz yenə də universitetdə oxuya-oxuya hər semestr sonu imtahanlardan yüksək ballar toplamaqla siz deməli yenə təhsil haqqı güzəşt əldə edə bilərsiniz. Bu tamamilə sizin semestr üzrə əldə edəcəyiniz ortalama baldan asılıdır. Nə qədər yüksək ballar olacaqsa, o zaman 100%, 50% və 25% təhsil haqqı güzəşt əldə edə bilərsiniz. Əslində bu çox yaxşı motivasiyadır və bizim hər il yüzlərlə belə çalışqan və zəhmətkeş tələbələrimiz olur ki, onlar deməli hər semestr sonu yaxşı qiymətlər, yəni yüksək qiymətlər almaqla növbəti semestr təhsil haqqından tamamilə azad olmuş olur. Bunu mütləq nəzərinizə saxlayın. Bu da deyəcəyim son düşünürəm ki, məlumatdır. Və indi isə yavaş-yavaş mən sizin suallarınıza keçid ala bilərəm. Və sizdən xahişim odur ki, sualı olanlar xahiş olunur çat bölməsində öz suallarını bildirsinlər, yəni tam şəkildə qeyd etsinlər və biz də sizin suallarınızı cavablandıraq. Biz yavaş-yavaş istəyirsiniz suallara keçid alaq, çünki bir balaca problem var idi. Mən sizin təəssüf ki, suallarınızı oxuya bilmirdim, amma yavaş-yavaş çalışacağım ki, suallarınızı cavablandıraq. Deməli, suallar gəlir ki, salam, bu il universitetdə dərslər nə vaxt başlayacaq? Əslində, bununla bağlı hal-hazırda bir balaca məlumat vermək çox tezdir, çünki deməli, bu ilki qəbul yəni, məsələsi elədir ki, hal-hazırda hər birimiz qeyri-müəyyən bir şəraitdə yaşayırıq, amma çox güman ki, bu ilki dərslər onlayn formatda davam edəcək. Çünki biz hətta bu il qəbul deməli, pandemiya əlaqədar olaraq ikinci semestr tədrisində onlayn həyata keçirdik və artıq bundan itibarən də, yəni sentyabr ayından itibarən də dərslər çox güman ki, onlayn formatda davam edəcək. Amma bununla bağlı rəsmi açıqlama hələ tam olaraq verilməyib və ona görə də biz sizə məsləhət görərdik ki, bir balaca səbr eləyəsiniz və bununla bağlı rəsmi məlumat sizinlə paylaşılacaq daha sonra.
salam, universitetdə ixtisas dəyişimi haqqında məlumat verərdiniz də. İxtisas dəyişimi deyəndə əslində sualınızı dəqiqləşdirməyə daha çox sizə məsləhət görərdim. Yəni dəqiq olaraq ixtisas dəyişimi deyəndə nəyə nəzərdə tutursunuz? Əgər bir fakültə daxilindəki ixtisas dəyişimindən söhbət gedirsinizsə, yəni söhbət gedirsə, o zaman bəli, deyək ki, siz əgər birinci ixtisas qrupunda kompüter elmləri ixtisasını qəbul olmuşsunuzsa, sonra ixtisasınızı deyək ki, kompüter mühəndisliyi ixtisasını dəyişmək istəyirsinizsə, bəli, bu mümkün ola bilər. Lakin bir ixtisas fakültədən digər fakültəyə keçid etmək təəssüf ki, mümkün olmayacaq. Lakin bunun üçün də siz gərək ilk öncə, yəni qəbul olduğunuz ixtisasda bir il təhsil alasınız və orada müəyyən, deməli, GPA bal toplamalısınız və biz də sonra qəbul planına baxacaq. Əgər orada hər hansı boş yerlər qalarsa və sizin balınız müvafiq olaraq digər ixtisasa keçmək üçün uyğun olarsa, elə olduğu halda bəli, sizin ixtisas dəyişiminiz mümkün ola bilər. Salam, zəhmət olmasa deyərdiniz, SAT ilə qəbulun cavabları nə zaman açıqlanacaq? Əslində, bu çox sualı verilən suallardan biridir. Mən bununla bağlı yəni, bir xəbər çatdırım ki, çox güman ki, yaxın 2 gün ərzində ən geci bununla bağlı rəsmi məlumatlar artıq paylaşılacaqdır və siz bununla bağlı email olacaqsınız. Bilirsiniz ki, bir daha da qeyd edim ki, bu ilki imtihan SAT cavablarının gecikməsinin əsas səbəbi bu buraxılış imtihanlarının tarixlərinin gecikməsi ilə əlaqədar idi. Bu da təbii ki, sizin cavablarınızın gecikməsinə gətirib çıxardı. Ona görə də cavablar bir qədər gecikmiş oldu. Lakin artıq yəni biz yaxın 2 gün ərzində rəsmi məlumatları və cavabları sizinlə bölüşəcəyik. Tamam, mənim bir valideynim yoxdur. Mən təhsil haqqımın 50%-dən azadam. Baxın, bu sosial kateqoriyası olan abituriyentlər üçün səslənmək istəyirəm. Qeyd edim ki, ADU Universitetində 5 sosial kateqoriya üzrə deməli təhsil haqqlarına güzəşlər mövcuddur. Bu sizin spesifik sualınızla əlaqədar deyim ki, bir valideynini itirmiş, digər valideyn isə birinci və ya ikinci qrup əlil olan vətəndaşların övladları deməli birinci deməli təhsil haqqından azaddırlar. Onlar deməli təhsil haqqından tamamilə azaddırlar, lakin 750 manat tələbə xərci hər kəs ödəyir. Yəni sosial kateqoriyasının asılı olmayaraq. Lakin təəssüf ki, bir valideyni deməli itirmiş, digər valideyni isə sağlamdırsa, hər hansı əlillik kateqoriyası yoxdursa, o zaman təəssüf ki, bu güzəşt sizə şamil olunmur. Salam, SAT ilə qəbul olanların nəticələri nə vaxt çıxır? Artıq bu sualı mən cavablandırdım və bir daha da qeyd edim ki, səbr edin, yəni yaxın 2 gün ərzində cavablar rəsmi olaraq açıqlanacaqdır. ADU Universitetində qəbul zamanı ingilis dilindən zəif nəticə göstərənlər müəyyən ödəniş etməlidirlərmi? Əslində, yəni bizim üçün yəqin ki, artıq bilirsiniz ki, SAT imtihanı ilə müraciət edən abituriyentlər üçün də bu müəyyən güzəştlərə getdik və bu güzəştlərdən biri də ki, dil imtihanı nəticəsi ilə qədər güzəşt idi. Əgər bizim deməli imtihan minimal ballarımızı toplaya bilməyən, lakin SAT ilə ADU Universitetinə qəbul olan deməli abituriyentlər üçün biz IELTS 5.5, eyni zamanda TOEFL deyək ki 63, eyni zamanda PT 45, Duolingo 40 olarsa elə olduğu halda siz bir semestr təhsil haqqı, bir semestr ADU Universitetində akademik məqsədlər üçün ingilisli proqramda oxumalısınız və sonra isə növbəti semestrdən etibarən ixtisas təhsilinə başlaya bilərsiniz. Lakin Dövlət İmtihan Mərkəzi ilə ADU Universitetinə müraciət edənlər ya bizim ADU Universitetində keçiriləcək daxili ingilisli imtihanda iştirak edəcəklər və orada təbii ki, müvafiq, deyək ki, 100 ballıq sistem üzrə ən azı 60 baldan yuxarı bal toplamaq tələb olunur ki, siz birbaşa ixtisas təhsilinə başlayasınız. Əks təqdirdə bir semestrdən bir ilə kimi akademik məqsədlər üçün ingilisli proqramında oxumalı olacaqsınız. ADA-ya magistr ilə təhsil informasiya texnologiyalarına qəbul varmı? ADA-ya magistratura üzrə bilirsiniz ki, bu ildən etibarən data analitikası və kompüter elmləri ixtisası açılmışdır. Bununla bağlı bu il artıq qəbul bitib, nəzərinizə çatdırım ki, lakin növbəti qəbula maraqlananlar təbii ki, bizim internet səhifəmizi mütəmadi izləyə bilərlər və biz bununla
yəni bu ilin oktyabr ayından etibarən artıq yəni növbəti tədris ilinin qəbul prosesinə başlayacağıq. Bunun üçün isə nə tələb olunur? Təbii ki, ilk öncə Dövlət İmtahan Mərkəzinin keçirdiyi deməli imtahanlarda iştirak etmək və oradan minimum 45 bal toplamaq tələb olunur. Eyni zamanda ADU Universitetində keçiriləcək müsahibələrdən uğurla keçməyiniz tələb olunur ki, siz magistr proqramlarına qəbul olmuş olasınız. Zəhmət olmasa bu haqda ətraflı deyərdiniz. TOEFL istəyir. Əgər dil sertifikatından söhbət gedirsə, mən az öncə vurğuladım, bir daha da qeyd edim ki, ADU Universitetində deməli Dövlət İmtahan Mərkəzi ilə ADU Universitetinə müraciət edibsinizsə və bir baş ixtisas təhsilinə başlamaq istəyirsinizsə, IELTS akademik ən azı 6, TOEFL IBT deməli ən azı 75, Duolingo 95 və PTE üzrə ən azı 50 bal toplamanız tələb olunur ki, bir baş ixtisas təhsilinə başlayasınız. Salam, sizdə qəbul ADA məktəbinə keçir bu vaxta qədər. Qeyd edim ki, ADA məktəbinə demək qəbul prosesi davam edir. Artıq yəni bitib, yəni bu il üzrə artıq qəbul prosesi bitib, lakin növbəti ildən düşünürəm ki, artıq noyabr ayından etibarən siz yavaş-yavaş bununla bağlı məlumatı bizim internet səhifəmizdən əldə edə bilərsiniz. Və bizim hətta internet səhifəmizdə açdığınız zaman www.ada.edu.az internet səhifəsini açan zaman orada mərkəz hissədə ADA məktəbi adlı deməli bölməyə daxil olacaqsınız və orada bütün məlumatlar öz əksini tapır. Qəbul prosesi, qəbul qaydaları, hansı sənədlər tələb olunur və hətta əlaqə nömrələri orada qeyd olunub ki, siz bununla ADA məktəbinin əməkdaşları ilə əlaqə saxlaya bilərsiniz və ətraflı məlumatı əldə edə bilərsiniz. Salam, tələbə klubları haqqında məlumat verə bilərsiniz mi? Əlbəttə, ADU Universitetində çox fəal və dinamik tələbə həyatı var və bizim 50-dən çox tələbə klublarımız var ki, bu klubların məhz yaradıcısı tələbələr özləridir. Onu da belə dedim ki, bu barədə ən belə deyim, özünə məxsus cəhət ondan ibarətdir ki, hər bir tələbə təşəbbüs göstərərək öz tələbə klubunu yarada bilər və orada müxtəlif layihələr, müxtəlif maraqlı sosial proyektlər həyata keçirə bilərlər və bununla bağlı digər tələbələri də bu işə cəlb edə bilərlər. Kitab klubu, səyahət klubu, riyaziyyat klubu, rəqs klubu, daha sonra debat klubu və bu kimi digər klublar fəaliyyət göstərir və bu klubların sayı durmadan da artmaqdadır. Qaçqın uşaqlara güzəşt varmı? Baxın, az öncə mən sosial kateqoriyası olan insanların təhsil haqqı güzəşti barəsində danışdım. Qeyd edim ki, məcburi köçkün statusu olanlar, olan abituriyentlərin əgər məcburi köçkünlük vəsiqəsi varsa, onlar tamamilə deməli, təhsil haqqından azaddırlar. Şəhidlik statusu olan deməli, abituriyentlərin eyni zamanda məcburi, daha doğrusu təhsil haqqı güzəşti tamamilə azad olunur. Bununla yanaşı Qarabağ müharibəsi döyüşlərində sağlamlığını itirmiş birinci, ikinci və üçüncü qrup deməli, əlil olan vətəndaşların övladları da tamamilə təhsil haqqından azaddırlar. Eyni zamanda valideyn himayəsindən məhrum olan şəxslərin övladları tamamilə təhsil haqqını azaddırlar və bir valideynini itirmiş, digər valideyn isə birinci və ya ikinci qrup əlil olan deməli, abituriyentlər tamamilə təhsil haqqından azad olurlar. Ümid edirəm, sosial kateqoriyalarla bağlı bütün suallara cavablandırdım. Niyə biznes və hüquqşünaslıq ixtisasları üzrə 600-650 bal toplayan abituriyentlərə təhsil haqqında güzəştlər olunmur? Onu qeyd edim ki, deməli, bu bizdə hüquq fakültəsi son 2 ildir ki, fəaliyyət göstərir, yəni ən son açılmış ixtisasdır və ən çox bugünə qədər də ən çox tələb görən ixtisaslar və ən yüksək balla deməli, ADU Universitetinə müraciətlər məhz biznesin idarə edilməsi və hüquqşünaslıq ixtisaslarındadır. Bura sözün əsl mənasında çox güclü rəqabət gedir və bura ən yüksək ballar qəbul olur. Amma bir daha bu demək deyil ki, təbii ki, siz sadəcə bu güzəştə fokuslanmalısınız. Onu qeyd edim ki, siz eyni zamanda əgər bu güzəştə düşə bilmirsinizsə, amma zəhmətkeş, çalışqan tələbə olsanız, siz ADU-da oxuduğunuz müddət ərzində də semestr qiymətləri yəni, yüksək olarsa, əgər sizdə son semestr qiymətləri yüksək olarsa, o zaman yenə 100%, 50% və 25% təhsil haqqı güzəştindən faydalana bilərsiniz. Bunu unutmayın.
mən SAT ilə foundation-a qəbul olub, sonra Duolingo-dan kifayət qədər bal toplasam, ixtisas təhsilinə birbaşa başlaya bilərəmmi? Əslində, siz əgər SAT ilə Adam Universitetinə müraciət eləmişsinizsə, bu il artıq yəni müraciət etmişsinizsə, sizin artıq əlinizdə çox güman ki, nəticəniz var. Çünki artıq bu vaxtdan etibarən, yəni bu vaxtdan sonra SAT ilə təəssüf ki, müraciətlər qəbul olunmur. SAT ilə müraciətlərdə son tarix iyun ayının 30-una qədər idi. Amma yox, müraciət etmişsinizsə, lakin Duolingo nəticəniz yetərli deyilsə, elə olduğu halda, deməli siz, əgər 95 yox, 94-sə, siz bir semestr müddətində akademik məqsədlər üçün ingilis dil proqramında təhsil alırsınız. Bir semestrin sonunda artıq foundation proqramını uğurla bitirəndən sonra növbəti semestrdən siz birbaşa ixtisas təhsilinə başlaya bilərsiniz. Salamlar, qeyd etdiyiniz plan yerləri dövlət imtihanı üçün nəzərdə tutulub, yoxsa SAT ilə daxildir? Əslində, baxın, qeyd etdiyim bu qəbul planı yerləri həm SAT, həm də dövlət imtihanı mərkəzi ilə Adam Universitetinə müraciət edənlər üçün aiddir. Onu hətta vurguladım, bir daha da qeyd edim ki, bu toplam deməli, qəbul planı üzrə 70% yerlər dövlət imtihanı mərkəzi ilə müraciət edənlərə şamil olunur, 30% yer isə sırf SAT imtihanı nəticəsi ilə Adam Universitetinə müraciət edən abituriyentlər üçün nəzərdə tutulmuşdur. Adadat ingilis dili müəllimləri üçün beynəlxalq dərəcəli kurslar varmı? Təəssüf ki, bizdə deməli, bununla bağlı hər hansı yəni, pedagoji heyət üçün hər hansı kurslar olmur və yaxud da kənardan gələn nümayəndələr üçün hər hansı kurslar olmur. Lakin, dediyim kimi, sırf deməli, foundation proqramı üzrə non-degree foundation deyirik biz onu hətta. Yəni, kimin ki, hal-hazırda digər məktəblərdə təhsil alırlarsa şagirdlər, onlar kənardan deməli, müraciət edərək bizdə akademik məqsədlər üçün non-degree foundation proqramında iştirak edə bilərlər və oradan deməli, təbii ki, müxtəlif səviyyələrdə təhsil almaqla, sonda lazım olan səviyyəni toplamaqla, o sertifikat əldə edərək proqramı uğurla bitirə bilərlər. Lakin təəssüflər olsun ki, müəllimlər üçün əlavə kurslar nəzərdə tutulmamışdır. Dediyiniz proqram üçün bir semestr və ya bir il oxunacaq ödəniş dediyiniz proqram üçün bir semestr və ya bir il oxunacaq ödəniş ediləcəkmi? Əslində, mən sizə hər iki təhsil haqqı qiymətlərini qeyd etdim. Həm illik, həm də ki, yarım illik. Lakin siz təhsil haqqını yəni, tam şəkildə deyil, yəni qismən ödəyə bilərsiniz. Yəni, qəbul olduğunuz zaman ilk öncə yarım illik təhsil haqqını ödəyə bilərsiniz və sonra növbəti semestr başlayanda isə ikinci semestrin təhsil haqqısını yəni, hissəli şəkildə ödəyə bilərsiniz. Tam ödəmək məcburiyyətiniz yoxdur. Zəhmət olmasa magistratura təqaüdü haqqında məlumat verərdiniz. Əslində, bizdə deməli, graduate assistantship deyə bir təqaüd proqramı vardır magistr abituriyentləri üçün, daha doğrusu tələbələri üçün. Eyni zamanda bununla yanaşı sosial kateqoriyası olan vətəndaşlar da magistr proqramında təhsil haqqı güzəştlərdə edə bilirlər. Lakin bununla əlaqədar ətraflı məlumatı almaq istəyənlər admissions@ada.edu.az mail ünvanına deməli, dəqiq suallarını ünvanlamaqla biz sizi maillərinizi cavablandıracaq və sizi bununla bağlı düzgün istiqamətləndirəcəyik. Bakalavr təhsil müddətində xaricdə tələbə mübadiləsi həyata keçirilirmi? Çox sağ olun bu suala görə. Bəli, əlbəttə, Adam Universitetində tələbə mübadilə proqramı mövcuddur ki, bu proqramda deməli, Adam Universitetində təhsilə başlayan 2-ci və 3-cü illərdə təhsil alan tələbələr və təbii ki, yaxşı oxuyan tələbələr bir semestr müddətində 60-dan çox əməkdaşlıq etdiyimiz universitetlərin birində bir semestr təhsil ala bilərlər ixtisaslarına uyğun olaraq və sonda semestr bitdikdən sonra isə geri dönür Adam Universitetinə və təhsillərinə qaldıqları yerdən davam etdirirlər. Deyim ki, Avropanın, Asiyanın, Amerikanın çox nüfuzlu universitetləri ilə əməkdaşlıq var və bu əməkdaşlıq da ilbəyi artmaqdadır. Qeyd edim ki, hər il Adam Universitetindən 100-dən çox, hər semestr 100-dən çox tələbə, yaxşı oxuyan tələbə mübadilə proqramında iştirak edir və bu demək, mübadilə proqramından faydalanır. Çox yaxşı təcrübə olaraq da onlar təcrübəli tələbə kimi də geri dönürlər və təhsillərini qaldıqları yerdən davam etdirirlər. Salamlar, SAT ilə apply-da minimum attestat riyazət balı nə qədərdir? Qeyd edə bilərsiniz mi zəhmət olmasa? Baxın, əslində bu sualın
bildiyimdə bizdə bununla bağlı hər hansı minimal tələb qoyulmamışdır. Lakin SAT və ADO Universitetinə müraciət edən abituriyentlər üçün belə bir mesaj vermək istəyirəm ki, bu il ADO Universitetinə SAT nəticəsi yüksək, eyni zamanda riyaziyyat, attestat imtahanında riyaziyyat balı yüksək olan tələbələrin qəbul olmaq şansı daha çoxdur. Ona görə siz çalışmalısınız ki, sizin həm SAT balınız yüksək olsun, həm də ki, riyaziyyat balınız yüksək olsun ki, bunun sayəsində siz deməli, ADO Universitetinə SAT imtahanları əsasında qəbul olmaq şansı əldə edəsiniz. 18 yaşındayam, 570 bal toplamışam, ikinci qrup əlilliyim var. Ödənişsiz oxuya bilərəmmi? Baxın, əgər 570 bal toplamışsınızsa ki, təbrik edirəm sizi, yetərincə kifayət qədər yaxşı baldır və əgər özünüzün ikinci qrup əlilliyiniz varsa, yəni sağlamlıq imkanları məhdud olan deməli, vətəndaşınızsa, o zaman bəli, siz təhsil haqqından azad olunursunuz, sadəcə tələbə xərci ödəyəcəksiniz. Salam, SAT ilə apply-da minimum attestat balını artıq mən qeyd etdim. Bakalavr pilləsi üzrə təqaüd proqramları varmı? Mən artıq bununla da bağlı məlumatı verdim və qeyd etdim ki, 600-dən yuxarı bal toplayan abituriyentlər birinci il təhsil haqqına 50% güzəşt, 650 baldan yuxarı bal toplayanlar birinci il təhsil haqqına 100% güzəşt və 690-700 bal arası toplayanlar isə 4 il müddət ərzində təhsil haqqına 100% güzəşt əldə eləmiş olur və bununla ilə yanaşı, bir daha xatırladım ki, bu ballardan, yəni qeyd etdiyim ballardan nisbətən aşağı bal toplayaraq ADO Universitetinə qəbul olanlar semestrdə yüksək ballar toplamaqla deməli, yenə də 100%, 50%, 25% təhsil haqqı güzəşdə əldə edə bilərlər. Söhbət Foundation proqramından gedir. Tələbə bu proqrama düşürsə, həmin bir semestr üçün və ya bir üçün ödəniş edir. Baxın, əgər Foundation proqramına sizin övladınız qəbul olursa, deyək ki, bir sertifikat nəticəsi yetərli deyil, amma yenə də ADO Universitetinə qəbul olursa, hansı ixtisas üzrə deməli, Foundation-da təhsil alacaqsa, o ixtisasın da bir semestrlik təhsil haqqısını ödəyəcəkdir. Öncə edirəm, cavab aydın oldu sizə. Salam, tələbə təhsili bir və ya iki illik dondura bilərmi? Bəli, əslində bu mümkündür. Qeyd edim ki, əgər siz ADO Universitetinə qəbul olsanız və bir deməli, məzuniyyət götürmək istəsəniz bununla bağlı, yəni təhsilinizi dondurmaq istəsəniz, bununla qəbul olduqdan sonra, qeydiyyatdan keçdikdən sonra siz bir illik akademik məzuniyyət götürə bilərsiniz, lakin bunun üçün rəsmi müraciət etməlisiniz, ərizə formasını doldurmalısınız və o artıq təsdiq olandan sonra siz bir il müddətində akademik məzuniyyət götürə bilərsiniz. Sonra isə artıq bir ildən sonra deməli, başlamalısınız təhsilə və artıq belə deyim də, yəni 4 il müddətinə və ya 5 il müddətinə təhsil almalısınız. 490 bal ilə dövlət və ictimai münasibətlərə düşə bilərəmmi? Baxın, əslində yenə də elə suallar gəlir ki, biz təəssüf ki, bunların cavablarını tam olaraq sizə deyə bilmərik. Lakin qeyd edim ki, yəni, müsabiqədə iştirak eləmək üçün minimal keçid balı 400-dür. Yəni, sizin əslində ixtisas seçimində adanı yazmaq deməli, haqqınız çatır. Ona görə mən məsləhət görürəm ki, mütləq şəkildə ixtisas seçimində ilk sıralarda ADO Universitetini yazsanız, çox güman ki, bəlkə də qəbul ola bilərsiniz. Əslində, 490 bal o qədər də aşağı bal deyil. Yəni, qəbul olma şansınız var. Amma nə dərəcədə qəbul olmaq şansınız var və ya neçə faiz var, bunu təəssüf ki, deyə bilməyəcəm. Çünki bunu tamamilə konkurs müəyyənləşdirir. Yəni, konkurs əsasında əgər ballar qalxarsa, təbii ki, bu istər-istəməz yüksək balların daha çox qəbul olmaq şansı verir. Lakin ballar aşağı olarsa, yaxud da ki, olduğu kimi qalarsa, o zaman sizin qəbul olmaq şansınız var. Magistratura üzrə tələblər nələrdir deyə bir sual gəlib. Az öncə qeyd etdim, amma bir daha vurguluyuram ki, deməli, mütləq şəkildə Dövlət İmtihan Mərkəzinin keçirilən magistr imtihanlarında iştirak eləmək lazımdır. Birinci tur imtihanlarında iştirak eləmək tələb olunur və bu birinci turda ən azı 45 bal toplamaq tələb olunur ki, yəni siz deməli, ADO Universitetinə müraciət edə bilərsiniz. İkinci turda iştirak eləmək tələbi yoxdur. Bunun üçün isə ADO Universitetinin müsahibəsində iştirak edirsiniz. Əgər müsahibəni də uğurlu keçərsəniz, o zaman deməli, qəbul ola bilərsiniz.
informasiya texnologiyaları ixtisasında 40 yer ayrılıb. Bu yer ancaq DİM ilə daxil olanlara aiddir. Xeyr, əslində mən bu sualı cavablandırdım. Qeyd etdim ki, yəni qeyd olunan yerlər yəni yekun, yəni ümumi yerlərdir. Bu, əgər 40 yer ayrılıbsa informasiya texnologiyaları ixtisasına, bu 40 yerdən 70% deməli DİM ilə gələnlərə şamil olunur, 30% isə SAT imtihanı nəticəsi ilə müraciət edənlərə şamil olunur. Salamlar, hüquq fakültəsində də dərslər ingilis dilində keçirilir. Əslində, yaxşı sualdır. Qeyd edim ki, hüquq fakültəsi nə qəbul? Yalnızca Dövlət İmtihan Mərkəzinin qəbul imtihanları əsasında aparılır. SAT imtihanları ilə müraciət edənlər təəssüf ki, hüquq fakültəsinə müraciət edə bilməzlər. Ona görə də dərslər, deməli, təxminən belə deyim də, 60% dərslər ingilis dilində tədris olunur, 40% isə Azərbaycan dilində. Ona görə bunu mütləq nəzərə alın. SAT ilə kompüter elmləri ixtisasına daxil olub, daha sonra ixtisas dəyişib beynəlxalq münasibətlərə oxuya bilərəmmi? Bu da yaxşı sualdır. Qeyd edim ki, yəni ixtisas daxili siz yəni fakültə daxili ixtisas dəyişə bilərsiniz. Kompüter elmlərindən hüquq fakültəsinə və yaxud beynəlxalq münasibətlərə, biznesə keçə bilməzsiniz. Yəni siz kompüter elmlərindən ən yaxşı halda informasiya texnologiyalara və yaxud da ki kompüter mühəndisliyinə ixtisaslarına keçid edə bilərsiniz. O da dediyim kimi bunun üçün də müxtəlif yəni fərqli kriteriyalar var. Əgər o kriteriyaları ödəsəniz o zaman yəni belə bir şansınız ola bilər. Lakin əks təqdirdə fərqli fakültələr daxilində arası, daha doğrusu, deməli ixtisas dəyişimi mümkün deyildir. Birinci il foundation ilə təhsilə başlanılsa nə qədər illik ödənilməlidir? Bu sualda artıq cavablandırdım. Az öncə qeyd etdim ki, əgər siz deməli deyək ki, kompüter elmləri üzrə deməli, ADU Universitetinə qəbul olmuşsunuz, lakin birinci il foundation oxuyacaqsınızsa, o zaman birinci semestr, yəni foundation oxuyacaqsınızsa, o zaman birinci semestr 3000 təhsil haqqı ödəməlisiniz ki, siz bir semestr ərzində, deməli, foundationda təhsil ala bilərsiniz. Yəni, hansı ixtisasa qəbul olursunuzsa, foundationa başlasanız belə, həmin ixtisasın təhsil haqqısını ödəyəcəksiniz. Yarım illik və yaxud illik. Digər universitetlərdən gələn tələbələr üçün foundation üzrə məcburi köçkün statusu nəzərə alınırmı? Yəni, digər universitetlərdən gələn tələbələr üçün dedikdə siz nəyi nəzərdə tutursunuz foundation üzrə? Baxın, digər universitetlərdən əgər xarici nəzərdə tutursunuzsa, zəhmət olmasa bunu mütləq qurğulayın və yaxud da ki, transferdən söhbət gedirsə, burada başqa məqamlar var. Lakin, ümumiyyətlə, məcburi köçkünlük statusu olanlar, yəni bu kateqoriyaya aid olanlar və məcburi köçkünlüyü təsdiq edən vəsiqəsi olanlar təbii ki, təhsil haqqından azad olunurlar. Lakin, digər universitetlərdən əgər transferdən söhbət gedirsə, təəssüf edirəm ki, burada şərtlər tamamilə fərqlidir. Xahiş olunur, suallarınızı dəqiqləşdirəsiniz. Bu il foundation dərslərinin onlayn keçirilməsi çətinlik yarada bilərmi və bu foundation səviyyələri üzrə imtihanlar onlayn olacaq? Baxın, əslində bu il bizdə pandemiya başlayan zaman ikinci semestr ADU Universitetində təhsil onlayn həyata keçirildi və bu bizim üçün heç də çətin olmadı. Çünki ADU Universiteti bu maddi texniki bazaya sahibidir ki, onlayn tədrisə keçsin və çox güman ki, bu il sentyabr aylarında da dərslər başlayanda onlayn formatda davam edəcəkdir. Lakin, deməli, foundation üçün deyək ki, ADU Universitetinə qəbul olmuşsunuzsa, lakin dil sertifikatınız yoxdursa, bununla bağlı mən sizə artıq təklif etdim ki, Duolingo imtihanı verməyə tövsiyə edirəm sizə. Evdə oturaraq onlayn şəkildə rahat imtihanı verə bilərsiniz və 5 günə nəticəniz çıxa bilər. Yox, əgər heç yerə imtihanı vermək imkanınız yoxdursa, elə olduğu halda ADU Universitetinin özünün daxili onlayn daxili deyə ingilis imtihanı keçiriləcəkdir. Lakin bununla bağlı hələ dəqiq tarixlər və detallar bəlli deyil. Bununla bağlı, deməli, qəbul olduqdan sonra abituriyentlərə məlumat veriləcəkdir. Çox güman ki, deməli, hissəli şəkildə və qruplar şəklində keçiriləcək imtihanlar və kampusda həyata keçiriləcəkdir. Amma deyim ki, bu haqda dəqiq hələ məlumat yoxdur. Xahiş olunur, bununla bağlı səbr edəsiniz. İnformasiya texnologiyalarında tədris ingilis dilində olur. Hüquq fakültəsi xaric, ADU Universitetində təklif olunan 7 bakalavr pilləsindəki ixtisaslar deməli, tamamilə ingilis dilində tədris olunur. Yəni, bura birinci ixtisas qrupu, ikinci ixtisas qrupu və üçüncü ixtisas qrupundakı dövlət-ictimai münasibətlərdə daxil olmaqla
tədris tamamilə ingilis dilindədir. Yeganə hüquq fakültəsində qeyd etdiyim kimi təxmini 35-40%-ə yaxın dərslər Azərbaycan dilində, 65-70%-ə yaxın dərslər isə ingilis dilində tədris olur. Amma qalan bütün ixtisaslarda tədris tamamilə ingilis dilindədir. Düşünürəm ki, hal-hazırda qədər olan suallarınızı cavablandırdım. Əgər əlavə suallarınız da olarsa, buyurub təbii ki, ünvanlaya bilərsiniz, yəni yaza bilərsiniz. Mən sizin suallarınızı cavablandıracağım. Bir daha amma qeyd etmək istəyirəm ki, sabahdan etibarən bizim deməli, online açıq qapı günlərimiz başlayacaq və əgər birinci ixtisas qrupu ilə maraqlanırsınızsa, sabah, yəni 26 avqust saat 3-də, ikinci ixtisas qrupu ilə maraqlanırsınızsa, 27 avqust saat 3-də, üçüncü ixtisas qrupu ilə maraqlanırsınızsa, 28 avqust saat 3-də, deməli, bizim onlayn açıq qapı günlərimizə qeydiyyatdan keçməklə tədbirimizdə iştirak edə bilərsiniz. Bir daha da onu qeyd edeyim ki, bizim bugünkü canlı yayımımızın video formatı bizim sosial şəbəkələrimizdə paylaşılacaqdır. Əgər müəyyən səbəblərə görə qoşula bilməyən dostlarınız, tanışlarınız və ya qohumlarınız varsa, onları mütləq məlumatlandıra bilərsiniz ki, onlar da bizim bu sosial media səhifələrimizə daxil olmaqla bugünkü deməli, canlı sessiyamızı izləyib və ya dinləyə bilərlər ki, onlar üçün də bütün məlumatlar qəbul prosesi aydın olsun. Onlayn açıq qapı günlərində valideynlər də iştirak edə bilərmi? Əlbəttə iştirak edə bilər. Siz qeyd etdiyim kimi, bugün mütləqdən təkib edin bizim sosial şəbəkələrimiz. Orada QR kod da qeyd olunacaq və eyni zamanda events ət işarəsi ada.edu.az mail ünvanına da demək, iştirakla bağlı istəyinizi qeyd edin və hansı ixtisasa müraciət etmək istədiyinizi mütləq qeyd edin. Mütləq biz onu nəzərə alaq və sizi bir Google forma göndərəcək. O formanı doldurmaqla siz deməli, sabahki və digər açıq qapı günlərimizdə iştirak edə bilərsiniz. Yəni, bununla bağlı hər hansı məhdudiyyət yoxdur. Valideynlər, müəllimlər, abituriyentlər tamamilə deməli, bu onlayn açıq qapı günlərində iştirak edə bilərlər. Salam, bizə bu il məlumat verildi ki, keçən il kompüter elmlərinə daxil olan tələbələrin ən az balı 540 olub. Bəs onda informasiya texnologiyaları fakültəsində daxil olan tələbələrin ən az balı nə qədər olub? Baxın, əslində bu məlumatı bilmirəm sizinlə kim bölüşüb, lakin sizə düzgün məlumat verməyiblər. Bir daha da qeyd edirəm ki, informasiya texnologiyaları və ya birinci ixtisas qrupuna müraciət edən abituriyentlərin ən azı 300-dən yuxarı bal toplamaları tələb olunur ki, onlar müsabiqədə iştirak edə bilsinlər. Unutmayın ki, müsabiqədə ilə kodlaşdırmada ixtisas seçimi zamanı ADA Universitetini yazmağınız üçün ən azı 300-dən yuxarı bal toplamalısınız. Lakin əgər qəbul olmaq şansınızın çox olmasını istəyirsinizsə, o zaman 400-dən yuxarı və yaxud da ki, 500-dən yuxarı bal toplamanız tələb olunur. Bilin ki, minimal deməli, ixtisas seçimində iştirak eləmək üçün bal 300-dür. Yəni, ondan aşağı ola bilməz. Çünki əks təqdirdə siz ixtisas seçimində ADA Universitetini qeyd edə bilməzsiniz. Foundation ilə təhsilə başlanılsa və ADA təhsil çətin gəlsə, Ənvardan pilot olmaq mümkün ola bilərmi? Əgər siz transfer nəzərdə tutursunuzsa, bəli, siz əvvəlcə təhsilə başlayacaqsınız və görürsünüz, onsuz da yəni, siz gedişat əsnasında görəcəksiniz. Bununla bağlı məlumatları isə mən mütləq şəkildə tövsiyə edərəm ki, siz Təhsil Nazirliyinin transfer.edu.gov.az saytına və yaxud da ki, deməli, mütləq Təhsil Nazirliyi əlaqə saxlayarsınız, bu məsələlərə mütləq olaraq dəqiqləşdirəsiniz və ki, onlar sizi düzgün yönləndirsinlər. Bununla bağlı təəssüf ki, sizi yanlış yönləndirmək istəmərəm. Hal-hazırda suallar bitdi, amma əlavə suallar olarsa buyurub ünvanlaya bilərsiniz.
sual gəldi ki, imtahanlar yazılı olur. Əgər siz qəbul Adana Universitetindəki imtahanlardan, yəni semestr imtahanlardan imtahanları nəzərdə tutursunuzsa, imtahanlar bəli yazılı şəkildə olur və hər bir semestr üzrə təxmini 5 və ya 6 fəndən siz imtahan vermiş olursunuz və imtahan nəticəsi də minimal olaraq 2 GPA və maksimal isə 4 GPA üzrə hesablanır. Master proqramları haqqında məlumat verə bilərsinizmi? Bildiyim qədərilə IELTS 6 tələb olunur. Qeyd edim ki, Adana Universitetində təhsil həm magistr, həm də bakalavr pilləsində ingilis dilində tədris olunduğu üçün mütləq dil imtahan sertifikatı tələb olunur. Lakin IELTS soruşursunuzsa xüsusilə IELTS minimum 6.5 tələb olunur ki, siz deməli magistr proqramlarına müraciət edə biləsiniz. İmtahanlardan kəsildikdə ikinci şans üçün ödəniş edilirmi? Əgər siz deməli semestr üzrə imtahanlardan söhbət nəzərə tutursunuzsa, hər bir semestr üzrə, yəni yaz və payız semestr üzrə siz deyək ki, payızda imtahan vermişsiniz, imtahandan uğurlu keçə bilməmişsinizsə, kəsilmişsinizsə, elə olduğu halda siz o imtahanı yaz semestrində də verə bilərsiniz. Bunun üçün hər hansı ödəniş tələb olunmur. Lakin yay semestri üzrə deməli, verəcəyiniz hər bir imtahan üzrə, deməli, onda müəyyən bir ödəniş etməyiniz tələb olunur. Lakin, dediyim kimi, yaz və payız semestri üzrə verəcəyiniz imtahanlarda hər hansı əlavə ödəniş tələb olunur. Eşitdiyimə görə tələbə hər kəsir üçün təhsil haqqının 10%-ni ödəyir. Bu doğrudurmu? Az öncə mən bu suala cavablandırdım. Əgər deməli yaz və ya payız semestri üzrə kəsiriniz varsa, belə olduğu halda əlavə ödəniş tələb olunur. Lakin yay semestrindən söhbət gedirsə, o zaman fənd üzrə müvafiq, yəni deməli ödəniş tələb olunur. Bunun artıq neçə faiz olduğunu tam dəqiq deyə bilməyəcəm sizə. Çünki yanlış yönləndirmək istəmərəm, amma bunu artıq qəbul olduqdan sonra sizin deməli, akademik qaydalar haqqında sizə müəyyən bir deməli, məlumat paylaşılacaq və burada bütün qaydalar öz əksini tapır. O cümlədən kəsirlərlə bağlı, deyək ki, uğursuz imtihan verməklə bağlı və yaxud da ki, ballarla bağlı, bununla bağlı ətraflı bütün məlumatlar sizinlə paylaşılacaqdır. Düşünürəm ki, artıq biz yavaş-yavaş deməli, canlı sesiyamızı yekunlaşdıra bilərik. Əgər sizin də hər hansı suallarınız yoxdursa, bir daha qeyd edim ki, bugünkü canlı yayınımıza qoşulduğunuz üçün, vaxt ayırdığınız üçün sizə təşəkkürümü bildirirəm və hər birinizi sabahdan başlayaraq keçiriləcək onlayn açıq qapı günlərinə dəvət edirəm. Və əgər maraqlanırsınızsa, həm özünüz, valideynləriniz, dostlarınız, rəfiqələriniz buyurub qeydiyyatdan keçməklə bizim açıq qapı günlərində iştirak edə bilərlər. Çox maraqlı tədbir hazırlamışıq sizin üçün. Dediyim kimi, fakültə dekanlarımızın dəyərli çıxışları, məzunlarımızın çox maraqlı məsləhətləri, öz təcrübələrini sizinlə bölüşəcəklər və bizdəki universitetimiz haqqında qəbul qaydaları, xaricdə təhsil imkanları, kariyera imkanları, güzəşli təhsil, qəbul planı haqqındakı bütün detallı məlumatları bir daha sizin nəzərinizə çatdıracaq. Ona görə hər birinizi sabahdan etibarən başlayacaq açıq qapı günlərində iştirak etməyə dəvət edirəm. Mən də hər birinizə bir daha təşəkkür edirəm. Hər birinizə uğurlar. Ümid edirəm ki, ən qısa zamanda bu qədər gözlədiyiniz deməli, imtahan nəticələriniz çıxar və hər biriniz bir daha arzu etdiyiniz və ümid etdiyiniz ali təhsil ocağına və istədiyiniz ixtisasla qəbul olarsınız və biz də sizi ən qısa zamanda universitetimizdə salamlamaqdan və qəbul etməkdən çox şad olarıq. Uğurlar bir daha, gələn görüşlərə qədər. Sağ olun.